qəm, əgər qəlbinin kənarında bir bulud kimi olarsa, qoymazsa qəlbin işıq satsın sənə, hidayət eləsin səni, nur satsın sənə, onda yaxşıdır. Qəm, ərəb dilində xəm. Xəm, yəni xəmam. Xəmam, yəni bulud. Qəmin mənası, getsin kökünə bulud mənasındadır. Buluda necə baxırsan sən? Əgər bulud günəşin qabağını alırsa, qoymursa nur satsın, yaxşı deyil. Yox, əgər bulud yağışın müqəddiməsidir, yağacaq və hava təravətdə eləyəcək və təravətdə olandan sonra günəş daha da gözəl işıq saçacaq, onda qəşəkdir. Onu buluda gələk, hansı məndədə o cürlər. Nurun qabağını alan bulud yaxşı deyil. Yağışın müqəddiməsi olan bulud, ki o yağış yağandan sonra daha da günəş gözəl nur saçacaq, nə gözəldir. Qəmlənmək yaxşıdır, yoxsa pis bir şeydir? Sualı belə verir. Cavab budur ki, nə tam məna deyə bilərik yaxşıdır, nə tam məna deyə bilərik pis bir şeydir. Baxır nəyə qəmlənirsən, bax sualın cavabı orada yatır. Nəyə ki qəmlənirsən, o təyin edəcək bu qəm yaxşıdır, yoxsa pisdir? Aa, başqasının misal, başqasının maşını var, mənim yoxumdur. Başqası xoşbəxtdir, buna görə bu sıxılır, buna rahat olur. Kiminsə sevinci bunu rahat edir. Bax, bu qəm, əlbəttə müsbət qəm deyil, yaxşı qəm deyil, insanı məhv eləyən qəm deyil. İlahi bir neymətdən məhrum olmuşam, qəmlənirəm. Məsələn, gecə ibadəti itirmişəm də əvvəlki kimi deyiləm. Bu qəm, normal. Əvvəl pulum var idi, pulumdan Allahın yolunda xərcləyirdim. İndi pul əlindən çıxıb dinin yolunda xərcləyə bilmir. Bu qəm ki əlimdən çıxdı, onu narahat edir. Bu qəm normal bir qəmdir. Nə mənd olan qəmdir. Çünki xidmət eləmək istəyir, onu eləyə bilmir, ona göz sıxılır. Ya məsələn, Quranda ayə var, bir məqamdan söhbət gedir, üstün bir məqamdan. Hələ ki gedib ora çıxa bilməyib Allah dostu. Baxır o məqama sanki qəmlənir. Niyə? Nə üçün? Nə zaman mən gedib çatacam bu məqama? Quran görür nə deyir? Tərayunuhum təfidu minət dəmrəy. O qədər ağlayır, qəmlənir, kədərlənir. Mən harada qaldım? Hərdən bu qəmin yeri vardı. Mən hardayam? Hara gedə bilərdim, mən hardayam? Yəni, ömür də gedir. Adam buna rahat eləyən bir haldır, valla. Allah dostları hansı məqama gəldi çatdı? Mənim hələ yaşım ötür, mən hardayam? Bunun üçün qəmlənməyin yeri var. Əlbəttə var. Bu qəm yaxşı qəmdir. Bu qəm yaxşı qəmdir. Qəm əgər əlindən çıxmış bir mənəvi bir neymətdir, yaxşı bir neymətdir, əlindən çıxıb ona görə qəmlənirsən, onu ilə məsələn xidmət eləyirdin, normaldır. Bu qəmin xüsusiyyəti nə olacaq bəs? Bu mənada olan qəm. O neyməti geri qaytarmaq qüdrətinə malikdir. Allah görsə çox qəmlənirsən, qaytarar neyməti. Yusif Yaqubdan uzaq düşdü. Yaqub qəmləndi, ağladı. Qəmləndi, ağladı. Yusifini axtarırdı. Bir müddətdən sonra Yusif nə qovuşdu? Qəm əgər neymət əlimizdən çıxıb ona görədirsə, ona görə qəmlənsək, xüsusiyyəti biz nədir? Allah görər ki, biz çalışırıq, qəmlənirik, itki bilirik onu. O neyməti bizə bir də qaytarar. Bu mənədə olan qəm, salam olsun bu qəmə. Salam olsun bu qəmə. Biri sevinir, mən qəmlənirəm. O xoşbəxtdə mən narahatım. Həmkarım gedir qabağa, mən sıxılıram, bax qəmlənirəm. Baba, qəm qəlbin qabağında bir buluddur. Qoymur qəlbin nuru ayağımın altına bir işıq saçsın. Üstə qəlbdən nur saçır, işıq saçır. Fəəlhəməha, fücuraha, o təqvaha. Qəlb nur saçır. Nə yaxşıdır, nə səhvdir onu mənə göstərir. Amma bu qəm səbəb olur ki, gəlir qəlb evimin qapısının üzərində dayanır bulud kimi. Qoymur işıq saçsın. Düz yolu mənə qəlbim mənə daha göstərmir. Görsüz qəmliyinir. Amma yox, əgər mən qəmlənirəm. Narahatam, əlimdən böyük neymətlər çıxıb. Və o bulud kimi yağış yağmağa başlayırsa, gözümdən yaş tökülürsə, o neynəyəcək? Mənim qəlb övümü başlayın eləməyə. Daha da təravətdə eləməyə. Get-gedə qəlbimi yuyur, təmizləyir,
sebep olur ne olsun. Kalbim ışık satsın bana. İn tettegullah yec'allekum furkanen. Takvalı olsun. Ne olar? Kalbimiz size neyi gösterir? Furkan verer size. Furkan nedir? Bunu hakkından batılı ayırabilirsin de. Bu cümle verilir de. Eğer bu mənada olsa ne güzel. Fikir verdiniz. Ona göre Allah gəmin adı gəmdir. Gəm, gəmam yani bulut. Yani baxır hansı mənadadır. Yağışın yağmasının zəmin yaradırsa güzel. Güneşin qabağını alırsa yaxşı deyil.